120 dənə deputat da oturub orada ayda 8 min manat maaş alırlar. Ki vətəndaşı belə günə qoyduqlarını görə alırlar o 8 min manat maaşı. Hara baxırlar bunlar? Bizim millətim, bizim millət biz deyilik, bizim vəkilimiz deyil bunlar. Vəkil bizimdirsə, hanı bizim vəkilimiz indi? Xaçmazın vəkili hanı? İcra başçısı niyə gəlib bir baxmır? Gedir o qapısına həftədə bir dəfə bir saat fəaliyyət göstərir, vətəndaşı qəbul orada növbəsinə düşmək olmur. Xaçmaz rayon Dağıstan küçəsində yaşayan Elçin Həsənov xərçəng xəstəliyindən əziyyət çəkir. Bundan əlavə onun qızı Aydan Həsənova qaraciyər sirozu əməliyyatı üçün donora ehtiyacı var. Elçin Həsənovun oğlu Süphan Həsənov həqiqi hərbi xidmətə aparıldığı üçün yataq xəstəsi olan vətəndaş tək qalıb. Aidiyyatı qurumlar maraqlanmır, özünün isə əməliyyat müayinə müalicə xərclərini qarşılamaq üçün maddi imkanı çatmır. Təfərrüatlar video reportajda. Videonu çəkməkdə məqsədimiz odur ki, bax vətəndaşın göz alabandıdır vəziyyəti. Xərçəng xəstəliyinə əziyyət çəkir. Qızı Həsənova Aydan Bakıda təcili qaraciyər sirozuna əməliyyat olunmalıdır, donor lazımdır, tapılmır. Burada səslənən bütün aidiyyatı qurumlara, prezidentimizə, bu nə deməkdir, bax, icbari tibbi suğorda hara baxır? 100 min buna pul lazımdır. Bu vətəndaşın satmağı evə belə yoxdur ki, bu satıb bu versin həkimlərə ki, bunun xəstəliyi aradan qalxsın. Haradadır bu? İcbari tibbi suğorta, hara baxın icbari tibbi suğorta. 120 dənə deputat da oturub orada ayda 8 min manat maaş alırlar. Ki vətəndaşı belə günə qoyduqlarını görə alırlar o 8 min manat maaşı. Hara baxırlar bunlar? Bizim millətim, bizim millət biz deyilik, bizim vəkilimiz deyil bunlar. Vəkil bizimdirsə, hanı bizim vəkilimiz indi? Xaçmazın vəkili hanı? İcra başçısı niyə gəlib bir baxmır? Gedir o qapısına həftədə bir dəfə bir saat fəaliyyət göstərir, vətəndaşı qəbul edir, orada növbəsinə düşmək olmur. Vətəndaşın xəstəliyi göz qabağında. Bu da bir sənədləri. Baxın. Xərçəng, cərrahi əməliyyat. Bu vətəndaş özünə keçib artıq. Bu deyir ki, mənə heç nə lazım deyil. Qızı pis vəziyyətdədir. Həsənova Aydanın. Budur onun şəkli. Kart açılır, pul yığılır. Bu cür neft, qaz, bol ölkəsində yaşayırıq. Bu cür güclü dövlətimiz var. Müharibədən qalib çıxmış dövlətik. Bax, vətəndaş bu gündədir. Kartına gözləyir ki, kimsə bunun kartına yardım eləsin. İcbari tibbi sığorta ölüb ki, bu vəziyyətləri bu. Həsənova Sübhan. Bax, bu insan, oğlu Həsənova Sübhan. Dünən gəldi əskər aparırlar. Bəs buna kim baxsın? Bu burada xəstə. Xərçəng xəstəliyinə əziyyət çəkir. Gezə bilmir. Qızı da orada Bakıda, anasından bir yerdə xəstəxanada. Ciyərinə donor lazımdır. Tapılmır. Əməliyyatında pul yoxdur. Oğlun da gəl bir yerinə. Oğlu da əsəbi. Amma necə gidib əsgər çək? Gidib özünə intihar eləyəcək orada. Kim cavab verəcək buna? Oğlunu da buradan aparırlar əsgərliyə. Buradan üzümü tuturam cənab prezidentə. Xahiş eləyirəm. Bu söhbətə bir həllini tapması üçün köməkli göstərilsin, tapşırıq verilsin. Çünki burada icra başçısı da tapşırıqsız işləmir, vətəndaşa xidmət göstərmir. Sosial şəbəkələrdə belə müraciətdə işıqlanmasa, heç kim, heç kim, heç kim gəlib kömək eləmir. Gəlib baxmır icra başçısı. Haradadır bu icra başçısı? Haradadır bizim millət vəkillərimiz? Niyə görə baxmırlar? Vətəndaşın pulu yoxdur, özü də ölməlidir, qızı da ölməlidir. Gəlin bizi də öldürün, onda yaşamayaq da bu ölkədə. Bu nə deməkdir?